Neçə ildir eşitmirsiniz? Mən bir 30 il var. Dedilər nə oldu qulağım? Bu eşidən qulağınızı bağlayın öz əlinizlə. Qızımızın adı nədir? Neçə övladınız var? Adı nədir? Ha. Bu qulaq eşidir uşaq. Hiss edirsən, səs gəlir qulağına. Aha. Eşitdi? Aha. Əminsən bacı? Aha. Nə deyirəm mən? Sən əminsən? Eşidirsiz. Bax bu qulağın. Əminsən bunu möhkəm tutmusan. Hı -hı. Hardan gəlmisiniz? Razindən. Aha, indi get-gedə artacaq səs. Oğlunuzun adı nədir? Paris. Eşitməyən qulaq budur. Hı -hı. Neçə ildir eşitmirsiniz? Mən bir 30 il var. 30 ildir bu həkimə getmədiniz. Getmişdim. Və nə dedilər bu qulağa? Var sizin sənədləriniz. Dedilər nə oldu qulağım? İndi lap yaxşı eşidəcəksiniz. Artdı eşitmən. Aha. Lap yaxşı eşidirsiniz. Hə. Neçə yaşınız var dediniz? 50. Eşitmə sinirinin keçdiyi sinirin yollarını açmışıq əlimdə. Müvəqqəti olaraq, yəni disfunksiyadan azad eləmiş kranial osteopatiyanın metodu olaraq. Eşidirsiniz, yenə itməyib var eşitməniz. Aha. Eşidirsiniz də məni yaxşı? Aha.